biz şəxsən istəyərdik ki, yeni avtobuslarla yenilənsin. Yeni avtobuslar olması yəqin ki, bütün sərnişinlərin ürəyincə olur. Havalar istiləşdikcə istismar müddətini başa vuran avtobusların problemləri yenidən üzə çıxır. Sərnişinləri maraqlandıran əsas məsələ mənzil başına rahat və vaxtında çatmaqdır. Bəs görək köhnə avtobusların yenilənməsi üçün hansı işlər görülür? Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, Bakının yeni marşrut şəbəkəsi layihəsi hazırlanıb. Layihə data əsaslı analitik alət olan Bakının rəqəmsal əkizi vasitəsilə qurulub. Yeni marşrut şəbəkəsi yeni avtobus zolaqları şəbəkəsi ilə birlikdə tətbiq ediləcək. Hədəfdə Bakı avtobus şəbəkəsi üzrə 250-dən çox avtobusun istismara qaytarılması və marşrutlar arasında avtobusların paylanmasının optimallaşdırılması var. Marşrut şəbəkəsinin optimallaşdırılması ilə əlçatanlığın 90%-dən çox artırılması gözlənilir. Nəqliyyat məsələləri üzrə ekspert Ərşad Hüseynov bildirdi ki, hazırki vəziyyətdə paytaxtda avtobusların sayında ciddi çatışmazlıq var. Rəqəmlərlə nəzər yetirsək, avtobuslar ictimai nəqliyyatdakı mobilliyin yalnız 30%-ni təşkil edir. Bakı və Bakı ətrafının avtobus parkında ən azından bir minə yaxın avtobusa ehtiyac var. Yeni avtobus gətirilib, əlavə olunmalıdır. Və təxminən elə bir minə yaxın avtobus da artıq ömrünü çoxdan başa vurub. Orta hesabla belə götürsək, mənim təxminlərimdir. 2000-ə yaxın avtobusun Bakıya gətirilməsinə bax, bugünkü günə ehtiyac var. Bakı ətrafı ərazilərə sərnişin daşımada iştirak edən sürücülər isə yeni avtobusların onlar üçün əlverişsiz olduğunu deyir. Şəhərin içi ilə gedmirik, biz küçələrin içi ilə gedirik. Bizim yollar darısqaldır, elə böyük avtobus oraya yerləşməz. Təzə avtobusu gətirib oraya salmaq olmaz axı. Ekspert isə bu kimi halların həlli üçün iki müxtəlif yoldan istifadə etməyin mümkünlüyünü deyir. Müasir şəhər salmanın qaydalarını əsas götürərək həmin küçə yollarda yenidən qurma işləri görmək olar. Bu mümkün deyilsə, məsələn, tarixi bir məkanısa filan, onda bu dəqiqə dünyada avtobus desal edənlərin hər cür avtobusu var. Ora həmin parametrlərə uyğun avtobus yerləşdirmək lazımdır. Bakı ətrafı kənd və qəsəbələrə hərəkət edən avtobuslarla bağlı isə Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, yeni layihədə bu da nəzərə alınır. Belə ki, ilk olaraq yeni marşrut şəbəkəsi Hövsan, Mərdəkan və Şüvalan qəsəbələrinə fəaliyyət göstərəcək, 5 yeni marşrut üzrə tətbiq ediləcək. Bu məqsədlə müntəzəm və ekspres avtobus marşrutları müsabiqəyə təqdim edilib.